Videonu izləyən hər kəsdən videonu bəyənib paylaşmağı xahiş edirik. Mən Qarabağ qazisi olaraq İsmailov Yusif Əloğlu Laçın polis tərəfindən, Laçın rayonu polis tərəfindən döyülüb bu günlərə düşmüşəm. 7 tiş qoyublar başıma. Hətta ciyər hissələrimi də vurublar püskünə qoyublar. Ağır vəziyyətdəyəm. Nə ayağa qalxa bilirəm, nə zad eləyə bilirəm bu vəziyyətlərdə olun. Milis mayoru, Akşın, rəis mavini tərbiyə üzərə olaraq nə təlim tərbiyə üzərədir ki, Qarabağ qazisini bu günə qoyub, komanda verib. Polislərə vilayət Eyvazov bu qədər yanı voliya veribdir, deyir ki, bizə nə tər lazımdır, voliyamızı da veriblər, biz nə Qarabağ qazisi tanıyırıq, nə bir şey edirik, biz nə cür istəsə o cür də öldürərik də, asarıq da, kəsərik də. Bu neçələri belə vəziyyətlərə saldılar? Bu bir mən deyiləm. Mən cənab prezidentimizdən, hamımızdan, Respublika prokurorumuzdan xahiş edirəm ki, bu boyda Qarabağ qazisinə haqsızlıq olar, elə o Laçın polisi tanısın ki, mən bir dənə elə erməni qrantomiyotunu gətirib vermişəm atıb. Bu qədər haqsızlığı nətər də deyir ki, belə haqsızlığı, mən cinayət eləmişəm, bilirəm, amma